Bugün İndoneziyanın Azərbaycandakı səfiri Huslan bey Fananiye jurnalistlərlə görüşüb. Yeni il qabağı təşkil olunan görüşdə canlı musiqilər ifa edən Huslan bey Fananiye daha sonra TV8 kanalına ekskluziv müsahibə verib. Əməkdaşımızın Qarabağ mövzusuna verdiyi suala isə cənab səfirin cavabı belə olub. Lazım olsa İndoneziyalılar Qarabağı geri alar. Cənab səfir bildirdi ki, İndoneziyanı Azərbaycan müqayisə etdi və kiçiliyin, ərazi əhali cəhətinin kiçiliyini bildirdi. Ümumiyyətlə, bu kiçilik təsir edirdi ki, yəni, Azərbaycana gəlməmiş bu ölkənin haqqında nə bilirdi, ümumiyyətlə, gəlməmiş hansı bir məlumatı vardı mı və hansı məlumatlar? Ya sudah tahu saya, memang kalau dibandingkan penduduk, penduduk Indonesia jauh lebih banyak, lebih besar, 260 juta. Sementara Azerbaijan hanya 10 juta, tapi 10 juta itu... Februar gəlməmişdəncə mən artıq Azərbaycan haqqında kifayət qədər məlumata malik idim. Düzdür, bayaq qeyd etdim ki, eyni zamanda əhalisinə görə də fərqlənir. Belə ki, İndoneziya əhalisi 260 milyondur, Azərbaycan əhalisi 10 milyondur. Lakin buna baxmayaraq, Azərbaycan kifayət qədər nəhəng bir ölkəyə, ölkə kimi görsənir. Belə ki, Azərbaycan çox gözəl bir ölkədir, sülhün və təhlükəsizliyin olduğu bir dövlətdir və bu səbəbdən də mən Azərbaycanı çox sevirəm. Bəs Azərbaycanı İndoneziya ilə hansı əlaqələr bağlayır? Yəni konkret olaraq siyasi, iqtisadi, mədəni. Libidan axa adatından antara Indonesia nəzərdə tutulur. Libidan ekonomi, buradan axa yoxdur. Bəli, sıxarlı. Çox əlaqələr var. Hər bir sahədə demək olar ki, hər kök arasında əlaqə vardır. Dari sebelum Azerbaijan menyatakan negara merdeka tahun 90, Indonesia sudah mendukung. Belki ki önce ben onu kaydetmek isterdim ki Azerbaycan müstakilliğini tanıyan ve ilk defa onu destekleyen ülkelerden biri İndonezya olmuştur. 1991 yılında artık azadlığını elde ettikten sonra İndonezya öz alakalarını formalaştırmaya başlamıştır. Azərbaycanla. Belə ki, qeyd etdiyimiz kimi, İndoneziya Respublikasının konstitusiyasında belə bir bənd vardır ki, hər bir azadlıq, hər bir xalqın haqqıdır. Hər bir xalqa məxsusdur. Və bu səbəbdən də biz hər zaman Azərbaycanı dəstəkləyən bir ölkəyik. Tamış Qarabağ. İndoneziya dari dulu mendukung kedaulatan Azərbaycan. Nah, Nagorno Karabakh adalah tanahnya Azerbaijan, haknya Azerbaijan. Evvelden Indonesia Respublikası, her zaman Azerbaycan Respublikası, Azerbaycan devleti arazi tevhidini destekleyip ve desteklemeye devam edecektir. Belə ki, Dağlı Karabakh Azerbaycan bölünmesinin hissesidir. Itu haknya Azerbaycan. Azerbaycan halkın hakkıdır. Harus direbut lagi. Ve onu geri kaçırmak lazımdır. Kalau misalnya Azerbaijan nggak bisa merebutnya, rakyat Azerbaijan nggak bisa merebutnya, rakyat Indonesia akan datang merebutnya. Beda ki, eğer Azerbaijan halkı, eğer yani cahit etme, daha doğrusu geri kaytardı, mesela Indonesia halkı gelecek, bu meselede ona yardımcı olacak. Bir de bu Dağlı Qarabağ münaqişəsinə bağlı torpaqların geri kaytarılmasına bağlı BMT'nin beş qətnaməsi var ve bugünə qədər icra olunmalıdır. Yani bu mesele ile bağlı. İndoneziya dövlətinin münasibəti nedir? BMT'ye bununla bağlı ne? Yani hər hansı bir fikirlər ya da yaxşı təklifə irəlişini sürürlər mi? Yəni ki, bu münaqişənin həll olmasında BMT-nin köməkliyi ya da dəstəyin göstərilməsi ilə bağlı. Adımız Fasiyyət, bu informasiya Bakbayı Habis. Bagaimana Indonesia kasih salah satu projek atau ide atau bantuan atau sesuatu ke UN bahwa sama Indonesia akan sama tetap bahwa itu tanah Azerbaijan dan harus dimerdekakan karena sudah ada dalam konstitusi Indonesia bahwa itu adalah kemerdekaan adalah hak semua bangsa dan itu harus dimerdekakan apapun kata United Nations harus dimerdekakan. Artıq İndoneziya Respublikasının konstitusiyasında belə bir bənddə qeyd olunub ki, azadlıq hər bir xalqın məxsusdur və onun haqqıdır. Bu deməkdir ki, torpaqlar Azərbaycana məxsusdur və azad olunmalıdır, geri qaytarılmalıdır. Bu səbəbdən də yəni UN-in Birləşmiş Millətlər Təşkilatının hər hansı bir qərarına və ya da sözünə baxmadan onlar geri qaytarılmalıdır.